Salamlar, vaxtınız xeyir olsun, dəyərli YouTube kanalı izləyicilər. Bugün Xırdalan şəhərində, Xırdalan Petronyanda 17 mərtəbəli binanın 15-ci mərtəbəsində yerləşən belə bir 58 kvadratdan ibarət tam radnoy 2 otaqlı mənzillə tanış edirəm. Baxın, giriş qapısını göstərim sizə. Giriş qapısından içəri daxil olduqda sağda yerləşir sanitar qovşaq. Belə bir geniş sanitar qovşaq var. Sol tarafta yerleşir konağı otağımız. Liter kadar geniş bir konağı otağımız var. Yani bunu 3 otağa predelikada eləmək olardı. Lakin yani belə daha sərfəlidir. Çünkü bir geniş bir konağı otağı yataq mətbəx qalıb. Baxın konağı otağımına. Panoramanı göstereyim size. Onu da qeyd edim ki, balkona çıxış qonaq otağından və mətbəxdəndir. Hər iki balkonun, hər ikisindən balkona çıxış var. Balkonu göstərim. Və onu da qeyd edim ki, mənzilimiz, yəni bəzi mənzillərə qaz verilməyib, amma bu binada qaz da verilib. Mətbəxi göstərim sizə, baxın, yetər qədər geniş bir mətbəximiz var. Mətbəxdən də balkona çıxış var. Göstərim sizə, baxın. Və keçək yataq otağı ilə sizə tanış edim. Yataq otağımız. Onu da qeyd edim ki, Xırdalan dairəsindən mənzilimizə yəni heç 1 kilometr olmaz belə deyim. Evimiz haqqında bir məlumatı bir daha verim. 58 kvadrat 66 min manatla satışa çıxarılıb. Təbii ki, real alıcılarımıza endirim də olmayacaq. Qeyd edim ki, mənzilimizdə qaz da var. Kutca isə ilin gələn ayın sonuna veriləcək. Hal-hazırda müqavilədir. Ətraflı məlumat üçün 070 330 90.